Dövlət İmtahan Mərkəzi buraxılış imtahanı ilə bağlı komissiya yaradılıb. Buraxılış imtahanının birinci mərhələsinin nəticələrindən narazı qalan 9-cu sinif şagirdləri elektron ərizə ilə apellyasiya komissiyasına müraciət edə bilərlər. Şagirdlər imtahan nəticələri ilə bağlı nəticələri, cavab vərəqənin qrafik təsviri, hər bir açıq tipli tapşırıq üzrə qiymətləndirmə meyarı ilə tanış olduqdan sonra aprelin 20-sindən 22-sinə qədər tarixlərində apellyasiya.dim.gov.az saytında elektron ərizə formasında doldurmaqla qeydiyyatdan keçə bilərlər. Qeyd olunan müddət ərzində qeydiyyatdan keçməyənlər sonradan apellyasiya üçün müraciət edə bilməyəcəklər. Komissiyaya müraciət etmək üçün 22-sinə qədər vaxt ayrılıbdır. apellyasiya.dim.gov.az saytında elektron ərizə formasını doldurub qeydiyyatdan keçə bilərlər. İki variant burada təklif olunur. Birincisi, Zoom proqramı vasitəsilə apellyasiya prosesi təşkil olunacaqdır. Kim mobil telefonla və yaxud ev telefonu ilə əlaqə saxlamaq istəyirsə, onda həmin bəndi seçir ki, apellyasiya prosesi telefon vasitəsilə həyata keçirilsin. Müraciətlərin baxılmasına isə aprel ayının 27-sindən etibarən başlanılacaqdır.